Gədim edir. Bu gün Təhsil Nazirliyi, Respublika Uşaq Gənclər İnkişaf Mərkəzi tərəfindən Yaşıl Şəbəkə Ekoloji Mərifləndirmə proqramı çərçivəsində Bakı məktəblərinin 2 günlük 5-ci ekoloji forumu başlib. Xüsusi karantin rejimi ilə əlaqədar forum onlayn platformada təşkil edilib. Seçilmiş 170 eko-klub lideri 2019-2020-ci tədris ili üçün eko-klubların illik hesabatı, iqlim dəyişmələrinin əhaliyə təsiri və COVID-19 pandemiyası karantində həyat mövzularını təqdim ediblər. Bununla yanaşı, forumun plenar sessiyasında müxtəlif mövzularda onlayn təqdimat və diskussiya təşkil olunub. Forumun ikinci günü liderlik qabiliyyəti və uğurlu təqdimat mövzusunda onlayn usta dərsi keçiriləcək.